aslında. Sadece bizim çok yok. 3-4 tane sualımız olacak. Mektep ne alabilir? Birinci sualım olacak. 11. sınıflarda ne çok şov okuyorsunuz? 8 sınıflarda. 8, 1 sınıftı değil mi? Evet, 8. 11. sınıfta, 1 sınıfta, 8 şahit. Hamsı derse gelirler. Evet. 9. sınıflarda ne çok? 9. sınıf, 1 mi? Bir uşak var. Yok, 1 sınıf. 1 sınıf, 1 uşak, 10 şahit. Ben benim şahitlerim içinde az yaşlı kızların ele verilmesi, adı geçsin, yahut neyse böyle bir şeyler var. Orada 11. sınıfın 9. sınıfı var. Yani şagirdlerin zamaniyeti devam edilmiş. Evet. Yani müəllimlerin ders demeyle şikayetler de olmuş. Bir tutalım ki, rəsim müəllimi ders deyir, ədəbiyyat dersi. Yaxud əmək müəllimi hansısa başqa bir müəllim. Sizdə nə qədər vakant yer var ki, müəllim çatışmamazdır olar. Neçə şagird var ümumi və neçə şagirdə neçə müəllimimiz var? Orta məktəbin neçə şagirdi var? Məktəbdə 181 şagird təhsil var. Məsələn, yuxarı sürdük belə az deyir uşaq. Niyə belə az? Yox, indi məsələn... Kəndin 14 balaca kəndidə bura. Hə də belə də, bu kəndidə də çox böyük kəndidir. Bir məktəb var, belə bərabər. Bəli, bir məktəb. İndi məsələn, 8-ci sinifdə... Siz direktor kimi tam təyin olundunuz? Yox, imtihandan keçmişəm. Amma hələ 2-ci mərhələ müsahibə olacaq. İnşallah. Yox, imtihanın nəticəsidir. Sizin qardaş, ixtiyarınız yoxdur, məktəbdə çəkiliş var mı? Məktəbdə 181 şagird var. İqtidari siniflərimiz seçilir. İqtidari siniflərimiz 7. O maraqlıdır. Aşağı siniflərdə uşaq çox olur. İndi məsələn, 8-ci sinifdə 20 şagird var, 5-ci sinifdə 12 şagird var, 6-da 12 şagird var. Uşaq azdır, qabaqdır. Yox, da indi oğuzdan məsələn, yox, indi məsələn, 8-ci sinifdə 20 şagird var. Məsələn, ondan sonraki illərdə məsələn, 7-ci sinifdə 16 şagird var. Keçən neçə şagirdiniz var 13-ci sinifdə? Keçən illərdə 13 şagird var. Bunu tansiyaya vermişəm, görürsən, kimlər yollayacaq, təminləri. Kimyala biyoloji hər il görmüşəm. Məsələn, lazım olsa bir keçəni verilən vakantlar. İndi bəs sizdə biyoloji kimi dərslər mi? Coğrafiya müəllimi. Coğrafiya müəllimi biyoloji. Biyologiyan dərsini verə bilər, amma kimyalı yox. Yox, kimyalı ümumi texniki fənlər müəllimi. 300 ofis dərsi. Yox, bəyən kursa o gedir, kursa gedir. Ümumi texniki fənlər rəsm xətti, əməkli fizikadır. Texniki fənlər. Texniki fənlər fizika, rəsm xət, əmək. Bu üç fənlə tədris edir. Coğrafiyanda elə fakültəsi var hər gün, o gedir coğrafiya, biologiya, fakültələr əvvəl var, için deyilə yoxdur. Yox, elə kadrdə, yaşlı kadrdə. Yaşlı kadrdə, çünki indi elə ucə, o, siz bununla bax, beş, mən tutarmışam magistraturam 200-ci, biz okuyanda da elə bir ixtisas yoxdur. Eyla fərqlərlər, harada sayma bilirəm. Bu tərəfi iqtidai sinifdir, o tərəfi? Hə, 3 binadır, yəni iqtidai siniflər, fərqi yoxdur. Olar, mən bu uşağı biraz danışdırım. Neçən şirk oxursun? Adın nədir? Nə? Məktəbinizin adı kimin adın başı? Ağrı, ağrı, ağrı. Necə olmaz? Necə olmaz? Bax, bilirsən, mən polisdə. Mən uşaqlıqdan dedim ki, mən jurnalist olacaq. Məktəbim, siz yaxşı yazıyardırdım. Yaxşı davranışdırdım. Sizin bir əksadırdım. Hətta bir də polis olmaq. Məktəbim, həyatım, məktəbim.